deputatımız Qara Paşayevadan, icra başçımız Məhəmməd müəllimdən bu kişiyə kömək eləməyi xahiş edirəm. Bu kişiyə kömək eləsinlər, bunun evi yox, eşiyi yoxdur. Bir ay bunun qapısında, bir ay onun qapısında, bu qapılarda qalır. Kanalımıza müraciət edən Tovuz rayonu sakini Sərdar Nəsrov bildirir ki, o birinci qrup gözdən əlildir və yaşaması üçün bir daxması belə yoxdur. Evsiz eşiksiz qalan vətəndaş ölkə başçısına və imkanlı şəxslərə səslənərək onun evlə təmin edilməsini xahiş edir. Bu kişi mən birinci qrup əlil qardaşımdır. Tovuz rayonu Vatlı kəndində yaşayır, Nəsrov Sərdar Pamiloğlu. Birinci qrup əlildir, gözləri görmür. Mən prezidentimizdən, onu xanıma Mehriban Əliyevadan, deputatımız Qara Paşayevadan, icra başçımız Məhəmməd müəllimdən bu kişiyə kömək eləməyi xahiş edirəm. Bu kişiyə kömək eləsinlər, bunun evi yox, eşiyi yoxdur. Bir ay bunun qapısında, bir ay onun qapısında, bu qapılarda qalır. Yaşamağa yeri yoxdur, başına salmağa bir otaq evi yoxdur. Onun evində qalır, buna köməkdarlıq eləməyinə xahiş edirəm. Mən də Azərbaycan vətəndaşıyam. Xahiş edirəm İlham Əliyev də, Mehriban xanım, imkanlı adamlardan mənə köməkdarlıq eləsin, gözüm görmür bir ev tikilməyinə. Çöllərdə qalmışam, onun qapısında qalmışam, imkanım yoxdur. Kanal 13 olaraq məsələ ilə bağlı Tovuz rayon icra hakimiyyətinə sorğu ünvanladıq. Qurumdan şifahi bildirildi ki, Sərdar Nəsrov evsiz deyil, öz ata evində yaşayır və evlə bağlı isə icra hakimiyyətinə heç bir müraciəti olmayıb deyə qeyd edilib.